Almanya'da Wulfe Kesri'nin Ev Kitabı adlı kadim bir yazılı toplu var. 1480'ci ile ait həmin topluda Orta Əsr zadəganına ovda, hərbi işlərdə, həmçinin qəsirdə təmir zamanı lazım olacaq bəzi anlayışlar qeyd edilir. Məhz həmin kitabda ilk dəfə burğacın adı çəkilir. Söhbət rusca atvorka deyilən alətdən gedir. Bəli, onu Azərbaycan dilində burğac adlandırırlar. Sanki bur, aç sözlərinin birləşməsindən əmələ gəlib. Yəni nə isə burmaq üçün istifadə olunan əşya. Mexanizmi hərəkətə gətirmək üçün bəzi qurğular da burğac adlanır. Çalışaq dilimizdə qarşılığı olan sözləri elə Azərbaycan dilində istifadə edək.